Erkən Aksın Seçki Dairəsində 30 aylı məntəqə deyik. Mən müstəqil namizəd Xalid Bağrovun məşq və yurduma komissiyası yapmalıdır burada. Biz ilk əvvəl etiraz edik ki, ortada deyil, kənardadır, gizlin bir yerdədir. Etirazından sorumuz oradan gətirib problemlədik. Amma məntəqə sədri mənim sorumda götürüb qutun yanına gətirib qoydu. Yalan deyir. Talib Bağlarovun məşvərətçisi seçki prosesinə maliçili göstərin. Seçki gedişinə maliçili göstərin. Yalanda mürəkdə baxa vurursun. Mən heçkimə şillə vurmamışam. Sözə buyursam. Ki, mən şillə vuran adam deyirəm. Bu şillə vurmaq Talib Bağlarovun təmin. Sadə dedi ki, burada mən mane olmuşam. Polis kim vurdu? Bu bahanədir. Bu orada. Mən səndirəm, mən şillə vurdum. Burada komisyonlarda şahitlər, deyə bilmirlər, şahit oldular. Mən şillə vurdu məntəqə sədri. Haram olmuşam şillə. Adı özünü təqdim edin, adı özünü təqdim edin, Ramiz məntəqə. Haram o şillə vurmuşam. Biz mən şillə vurmuşam. Yalan deysəm, yalan deysəm. Mən boyuna aksakal kişiyəsəm, mənim nəməmdən bulacaqsan. Böyütancısan. Sən Talib Bağırıb kimidir böyütancısan. Özür istəyirəm. Böyütancısan. Məntəqə sədrinin Sonra tələb elədik ki, namizədlər onun haqqında məlumat löhfəsi olmalıdır. Bizə dedik ki, məlumat löhfəsi yoxdur, burada qoymağa yer yoxdur. Danışsın mən, danışarsın. Həmin vaxt müşahidəçi Səyyad adı, müşahidəçini vurdu. Səyyad adını? Səyyad adını. Haradadır o? Sonra da gəldi, mənə şillə vurdu. Səyyad adını? Mən bilərəm, gələtdik. Sonra digər burada komissiyacı var, mənə zorla telefonu əlinə almaq istəyirlər, telefonumu vermədim. Videoları yayınlamışam, bütün ki, sizə baxacaq, əmin ola bilərsiniz, Ramiz müəllim. Daha sonra digər komissiyacı gəldi, mənə təqdir edirlər. Kim? Digər komissiyacı, bax edib, yoxdur, burada video çəkiliş var, yoxdur, yoxdur, çıxdı gedir. Mən zorla qolumu vurub, çöyə çıxartdılar. Səyyad hardadır, Səyyad o şəxs? Səyyad çöyədə aşağıdadır. Polis gəldi. Mən çölə çıxarmaq istəyirdim, mən çölə çıxmadım, dedim ki, mən burada müşahidə eləməliyəm, mən buradan çıxa bilmərəm. Polis getdi, polis mən komissiya, məşvərdə komissiyasıya, mən yerim komissiyalı sırasıdır, mərkəz seçki komissiyası bunu deyir, amma mən onun yerindən qaldırıb indirlər ki, sən müşahidəçilər olduğu yerdə otur. Yerindən də qalmıram, sərdərimi götürb atmaq istəyirdiniz, onunla sərdərimi saxladım. Yəni bu gördüyüz məntəqə seçki komissiyası sərdiri mənə şillə vurub, kəmsarlarını atmaq istəyirdim, təqdir mənə çölə çıxartdılar, telefonlanmaq istəyirdim. Müşahidəçisiniz. Müşahidəçi bu təbii ki, baş oldu içində. Yox, birbaşa keçirəm, məlim. Sözünə oğlum, nəyə yazırsa bunu deyəcəm. Mən, məlim, yox, bildim. Haq tərtib eləmişik. Deməli, seçki prosesinə, üzr istəyirəm, müdaxilə elədiyi üçün, yalandan, böyükdən, şantaj sözlər dediyi üçün, bu vətəndaşı biz seçki məntəqəsində... Özünü təqdim edə bilərsiniz. Mən Əliyev Ramiz Rəhman oğlu. Bir sual verəcəm. Sual verəcəm. Niyə sədr və komissiyanın adları yazılmayıb orada? Yəni... Komissiyanın adları yazılmayıb. Yəni, komissiyanın adı nə yazılmayıb? Komissiyanın adı bütün lövbə çəkilərdə komissiyanın adı. Yox, bildim. Qanunla orada da olmadı. Məsələn, mən gəlmişəm, mən buranın... Yox, yaxacığı görməkdən əlavə, masada da olmalıdır, bilirsiniz təbii ki. Masada niyə yoxdur? Masada olmuyor, masada olmuyor. O səhv düzəldirsin, səhv düzəldirməlidir, mən bir şey deyəmirəm, mən sadəcə gördüm. Sizin iradınızı qəbul edirik, gələcəkdə çalışacaq, məktəb olduğu üçün, burada məktəb olduğu üçün bunu təşkil edə bilmirik. Çünki rəhbərçiləri qoyandan sonra körpə uşaqlar, yəni körpə uşaq gəlib buradan keçəndə rəhbərçiyə əl vurur, götürür, bəhmə gətirmirik. Bura məktəbdir. Yəni, məktəbdə misiniz ki, gəlir? Bu da böyle bir çamağı. Neyse, vəziyyət budur yəni. Ləkəranda 76 aylı, Ləkəran Aslılara dair seçki komissiyasının 30 aylı məntəqədə vəziyyət budur. Komissiya sədri müşavirətçi işillə vurub, çıxarmaq istəyirdi. Ondan törə çıxardıblar, geri qayıtmışam. Polis çağırıblar, polis mənim törə çıxarmaq istəyirdi, çıxmadım. Yəni, vəziyyət budur. Hər cəhətlə çalışıblar ki, biz burada olmayaq. İstədikləri şeyi burada eləsin, istədikləri səhvkarı burada eləsin. Mübarizəmiz davam edir burada, şəffaf seçki olduğunda.